Dəyərli Kronik izləyiciləri, redaksiyamıza müraciət edən Gəncə sakini əməliyyat üçün uşağı övladına pul verilməsi və bu pulun verilməsinə baxmayaraq heç bir əməliyyatın aparılmaması göstərilir. Müraciət sahibi bundan öncə bizə bildirdi ki, Bakı şəhərində Zərfi Əliyev adına gözün üstündə olmuş və 3500 manat pul ödəmişdir. Ancaq bunun ödənilməsinə baxmayaraq heç bir əməliyyat aparılmamışdır və uşağın gözündə olan qüsur qalmışdır. Daha sonra müayinə zamanı məlum olmuşdur ki, elə həmin institutda müayinə aparılan zaman məlum olub ki, heç bir əməliyyat aparılmayıb. Aqsaqqal, xahiş edirik, özünüzü təqdim edin. Hüseynov, Fazil Hüseynov, Gəncə şəhəri, Fərbi Səmədov, birinci döngə ev olmuş. Adınız nə oldu? Hüseynov Fazil. Hüseynov Fazil? Hüseynov. İndi müraciətin səbəbləri barədə xahiş edirik, bizə məlumat verin. Mən uşağımı nəvəmə aparmışam Zərifə Əliyev adına polisiyaya. Orada Sevinç Salmanova var. Əməliyyat... Sevinç Salmanova kimdir? Həkimdir, göz həkimidir. Orada mənim uşağımı dedi əməliyyat lazımdır. Mən də dedim eləyin. Dedilər nə qədər? Dedim 3500 manat pul verəsin. Nəsə mən də boş... Sizə dedilər 3500 manat pul verəsin. Mən də boş xarç tapdım, verdim. Aha. Verdim, sonra aradan biraz keçəndən sonra mən getdim, burada onların filialı var, Zərifə Əliyev polisiyasının. Gəncə şəhəri. Bəli, Gəncə şəhərində. Orada yoxladılar, dedi, bunu əməliyyat edəməyir, aparın. Mən təzən getdim, oraya Sevinç xanımın yanına girdim. Mən anketi axtardım, Sevinç xanım anketi tapa bilir, itirmişdi, yoxa çıxartmışdı. Çıxdım baş həkimin yanına, özləri zəng edib, mənə çağırmışdılar. Elmirə Süleymanova müraciətimlə. Siz bundan öncə dəfələrlə müraciət etmişsiniz? Dəfələrlə baş prokuror prezidentə, Mehriban xanıma, Əliyevə, birinci vizir prezidentə, Mehriban xanıma 3 dəfə telegrama vurmuşam, heç bir nəticəsi olmayıbdı. Sonra məni çağırdılar Bakıya, polisiyaya getdim. Girdim baş həkimin yanına, baş həkim dedi ki, get anketi gəl. Getdi anketi, heç arada tapa bilmədik. İtirmişdi Sevinç Salmanova. Sonra baş həkimin yanına çıxdım, göstəriş verdim, təzə anket açdım, yoxlansın. Yoxlandım, mani elədilər. Məlum oldu ki, uşağın gözünün biri 4% görür, o birisi də zəifləyib, 20% enibdir. Heç bir əməliyyat eləmir. Gözündə bir ara linzə qoyublar. Maddi, onun da qiyməsi qeyri-qanuni olaraq bu 800 manatdır. Lap deyə əziyyət çəkirəm, buna da 1500 manat alın. Qalan 3000 deyim, qalanını da qaytarım mən. Bunun əməliyyatı burada olunmur, heylə bir həkim də yoxdur. Onun əməliyyatı İranda, Türkiyədə və Leningraddadır. Başqa ölkələrdə? Başqa ölkələrdə. Ma dedi ki, mən sənə pulu verəmirəm, pul yoxdur. Heydər Əli fonduna getirmək. Mən də ona dedim, nəsələ bax, mən boş xarç tapıb gəsib sizə vermişəm. Borcun içində, xarç içində itib basıram mən. Və uşağım da balaca körpədür, uşaqdır. Və indi nə qədər, nə qədər elədim, mümkün olmadı. Mümkün olmadı, dedi, verə bilmərəm, yoxdur məndə. Pulu ödəmişəm, Heydər Əli fonduna. Bəli, o Sevinç Salmanova dedi ki, mən fonda getirmişəm. Dedim, yaxşı, mənim uşağımın pulunu nəyə görə siz Heydər Əli fonduna götürürsünüz, nə qarəsən, hansı fonda getirirsiniz, bilmirəm. Nəyə görə əməliyyat edilməmiş. Heç bir mümkün olmadı. Mən də nervlandım, əlim orada da şahiddirlər. Ürəyimizə tutdular, orada həkimlər töküldü, gəldi. Qalmayı, indi uşağım qalıb belə bir vəziyyətdə. Dal divarına əməliyyat olunmasıdır. Götürmüşlər. Gözün arxa divarını. Arxa divarını, bəli. Heç bir əməliyyat aparmışlar. 140 manata təzdən müayinədən sonra açıq yazdı, qiyməti bilməm, 140 idi, nə qədər idi. Ondan da əlavə, iki dəfə mayı yalanına 140 manata açıq aldıqdı. Təzdən çıxdım baş həkimin yanına, sağ olsun baş həkim. Dedi Fazil, bu açıqını mən özüm, öz pulumdan sağ alıb verərim. Zəng elədi, açıqını aldıra verdi, ona təşəkkür edirəm bu baş həkimin oranı. Amma təzdən çıxdım, dedi, mağa dedi, gel, mağına deyib sən, deyirəm ki, həkim, Zərifə Sevi Salmanova deyir ki, belə-belə, deyə manına deyirsən, ged ona bu sözləri deyir. Mən həmin momentdə burada olmamışım, valla xəbərim yox. Mən də tərzən düşdüm, onun yanına girdim. Heç kürə mümkün olmadı ki, pulumu alam, mən uşağımı aparam. Dedi ki, mən fonda keçirmişim. Hansı fonda keçirib? Heydər Əli fondu deyir, nə bilim, nə fondu deyir. İndi mən istəyirəm ki, o pulumun qaytarılmasında məhkəməli edəsiniz.
və uşağımın manualizasını eləməliyəm. Bunun gələcəyi var, gözü, obisi gözü də 20% basıb zəifləməyə, zəiflə də gedir. İndi qalmışam bura, sizdən köməkli istəyir, ya alın pulumuzu qatan, ya Heydar Əli fondundan imkan dairəsin, mən pulumu yollayın ki, mən uşağımın əməliyyatını eləməyə gücüm çatsın. Fazıl bəy, bu müsahibənin Turan TV saytında yayınlanmasını etiraz etmişsiniz? Şey, heç bir etiraz etmişsiniz. Burada nə var ki, mən dostum... Heç bir etiraz etmişsiniz. Hakimdən istəyirəm ki... Dedim, başta nə qalmadı? Nə qalmadı? Müsahibəlidir. Çox sağ olun. Artıq məncə şəhərə ehtiyac yox. Üstəyən Turan TV izləyiciləri qarşı tərəfində mövqeyini öyrənməyə çalışacaq. Xüsus olaraq Turan TV üçün. Mətləb əzəmli.